Güclü külək Gədəbəy rayonunun əksər hissəsini işıqsız qoyub. Turkustan az məlumat verir ki, bu haqda Qaynar.info əyə rayon sakinləri məlumat veriblər. Qeyd edilib ki, rayon mərkəzi də daxil olmaqla əksər kəndlər işıqsız qalıb. Buna səbəb kimi rayona gedən yüksək gərginlikli elektrik xəttində və kəndlərə gedən elektrik naqillərində yaranan problem olub. Gəncədə də güclü külək maşınları aşırıb. 3 maşına ziyan dəyib. Tovuzun aşağı Quşçu kəndində güclü külək ağacı aşırıb. Yağışlı və küləkli hava şəraiti səbəbindən Tovuz rayonunda iri gövdəli ağac aşıb. İlkin xəbərə görə hadisə nəticəsində ölən və xəsarət alan olmayıb. Elektrik naqillərində yaranan problem səbəbindən Tovuzun bəzi kənd və qəsəbələrində elektrik enerjisinin verilişi dayanıb. Güclü küləyin yaratdığı fəsadların aradan qaldırılması istiqamətində işlər görülür. Ağstafa rayonunda da qeyri-sabit hava şəraiti hökm sürür. Yağan leysan xarakterli yağışlar və güclü külək bir sıra infrastrukturu sıradan çıxarıb. Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək, gözlənilən hava şəraiti ilə əlaqədar müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırıb. Müraciətdə güclü külək vaxtı yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə edilib. Həmçinin, güclü küləyin baş verən yanğınların söndürülməsi vaxtı yaratdığı çətinlikləri nəzərə alaraq, yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət olunmalıdır. Bundan əlavə, intensiv yağıntıların səbəb ola biləcəyi daşqın və seldən qorunmaq üçün daşqın və sel təhlükəli ərazilərdən uzaq durmaq, bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəkliyə qalxmaq tövsiyə edilir.